Salam, əziz YouTube kanalı izləyiciləri. Masazır qəsəbəsi 569 yolunun üstündə 3 otaqlı 55 kvadrat belə bir həyət evimiz satışa çıxıb. Ümumi sahəsi təqribən yarım sotun içində inşa olunub. Yola yaxın, marşrut işləyir. Yaxşı əylə zövqlə təmin olunub. Keçən üstə ömrümüzün çərisi ilə tanış edək. Qiyməti 39 min manata. Kommunal xətlər çəkilib. Qazdır, sudur, şıqdır, kanalizasiyasıdır. Hər bir şərait mövcuddur. Bu həyətimizdir. Bu dəhlizimizdir. Mətbəximizdir. Bu bir otağımızdır. Yenidən təmirdən çıxmışdır. Polu parketdir. Bu da bir yataq otağımızdır. Bu hamamımızdır. Bu zalımızdır. Kanala abunə olmağı unutmayasınız, xahiş olunur.